Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Kanal 13-ün rəhbəri Əziz Orucovu təhdid edən şəxs Bakı Şəhər Baş Polis İdarəsi tərəfindən saxlanılıb. Saxlanılan şəxs 1983-cü il təvəllüdlü Ramin Zülfqarov adlı Azərbaycan vətəndaşıdır. Kanal rəhbəri bugün idarədə onu təhdid edən şəxslə üzləşib. Üzləşmə zamanı Orucov Raminin suallara qeyri-adekvat cavab verdiyini, onu təhdid etdiyini, inkar etdiyini bildirib. Mən bu günləri Bakı Şəhər Baş Polis İdarəsinə dəvət edildim. Təhdid edən şəxsin kimliyi müəyyənləşdirilərək saxlanılıb, artıq bildiyiniz kimi. Mən getdim, Bakı Şəhər Baş Polis İdarəsində rəis müavini Ülfqar Ələkbərovla görüşdüm. Bir müddət söhbət etdik və adamın şəxsiyyətində problem olmasından bağlı adamın iki dəfə məşləğada yatmış olduğunu 2011-2013-cü illərdə keçirdiyi problemdən yana məşləğada yatmış olduğunu və uzun müddətli müalicə almış olduğunu mənə bildirdi Vüqar müəllim. Həmçinin adamın özü də gətirildi. Mən adamın özünü gördüm. Bəli, həmin şəxs saxlanılmış olan şəxs Ramin adında adamdır. Adam bizə yaxınlaşmış olmasının, mənə yaxınlaşmış olmasının səbəbini uşağa olan sevgisi olduğuna görə dedi. Yəni adam normal şəkildə cavab vermir bizə. Böyük ehtimal ki, iş hələ araşdırma davam edir və bu məsələnin arxasında hansı qüvvələrin olmasından bağlı, əgər bu qüvvələrin əli olub-olmamasından bağlı araşdırmalar polis tərəfindən davam edilir. Heç şübhəsiz ki, mən özlüyümdə də bu məsələnin araşdırılmasını çalışırsam ki, imkanlar daxilində nəyə gücümüz çatırsa biz bunu öyrənək, sosial şəbəkələr vasitəsilə ən azından öyrənməyə çalışarıq ki, doğrudan da bu insan tanışları varmı və illərlə əvvəl bu insanın xəstə olmasını, məşləğada yatmış olmasını bilən, buna şahidlik edə bilən insanlar varmı ki, doğrudan da bu insanın bu problemləri var. Çünki insan özünü gizliyə vurubdur. Suallara konkret olaraq cavab vermir, bilmirəm, xatırlamıram, mən ilə söz demişəm deyə cavab verir. Adam heç kəs təhdid etmədiyini deyir, ümumiyyətlə heç kəsi, nəinki jurnalist, heç kəsi təhdid etmədiyini deyir. Amma adamın ailə üzvlərinin, mənə bir qardaşının, qardaşı olaraq mənə zəng etmiş olan şəxsin öz anasına qarşı da bu hərəkət etmiş olduğunu deyirdi. Amma adam bugün deyir ki, mən heç kəsi təhdid etməmişəm. Hətta mənim özümü təhdid etmiş olsa da belə, adam deyir, mən xatırlamıram sənə dediyimi. Adam ümumiyyətlə özünü deyirəm, gizliyə qoymuş kimi davranır. Yəni, güya heç nə yadında deyil, bizə yaxınlaşmış olduğu yadındadır insanın. Deyir, mən uşağa olan sevgim vardı, ona görə mən yaxınlaşdım uşağa. Və başqa bir dindirmə vaxtı polis əməkdaşlarına başqa bir şey deyib ki, güya mən ailəmlə orada kobud rəftar etmişəm və bu həmin kobud rəftarı görərəkdən yaxınlaşıbdır bizə. Adam çox ya doğrudan bu insan dəlidir, ya çox peşəkarcasına öz əməllərini gizləyir. İyulun 10-da Göranboy Yalama avtomobil yolunun 12-ci kilometrliyində Mişə zolağında yağın baş verməsi ilə əlaqədar nəqliyyat vasitələrinin hərəkəti istiqaməti müvəqqət olaraq dəyişdirilib. Baş Dövlət Yol Polis İdarəsindən verilən məlumata görə Bakıdan Xaçmaz rayonu istiqamətində hərəkət olan nəqliyyat vasitələrinin hərəkət istiqaməti yolun 130-cu kilometrliyində məcburi olaraq Quba rayonu istiqamətinə yönləndirilib. Polis əməkdaşlarının köməyi ilə nəqliyyat vasitələrinin alternativ yollarla Quba rayonundan Xaçmaz rayonuna eləcə də Bakı istiqamətində rahat və təhlükəsiz hərəkəti təmin edilib. Məlumatlara görə artıq həmin ərazidə yanğının qarşısı alınıb və nəqliyyatın hərəkəti tam bərpa edilib. İyulun 9-da Azərbaycan ordusunun hərbi qulluqçusu Novruz Mirtağı oğlu Tağıyev Laçın rayonu ərazisində həlak olub. Müdafiə Nazirliyindən verilən məlumata görə, hərbiçi axşam saatlarında baş vermiş avto qəza nəticəsində həyatını itirib, faktla bağlı araşdırma aparılır. Ukrayna Müdafiə Naziri Aleksey Reznikov The Sunday Times qəzetinə verdiyi müsahibəsində bildirib ki, Ukrayna Prezidenti Vladimir Zelenski ölkə iqtisadiyyatı üçün əhəmiyyət kəsb edən komandanlıq qarşısında cənubdakı sahilyanı əraziləri azad etmək əmrini verib. Reznikov bildirib ki, bu ölkəmiz üçün siyasi baxımından çox lazımdır. Nazir deyib ki, baş qərargah tapşırıqlarını yerinə yetirmək üçün planlar hazırlayır. Xatırladaq ki, mərkəz hissə də daxil olmaqla böyük bir hissəsi Rusiya qüvvələrinin nəzarətində olan Xerson vilayətində vəziyyət ağır olaraq qalır. Rusiya hərbiçiləri nəzarət etdikləri əraziyə humanitar yardımın göndərilməsini əngəlləyir.
Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Rusiya-Ukrayna müharibəsi başlayandan bəri Rusiya Silahlı Qüvvələrinin itkilərini açıqlayıb. Baş qərargahın verdiyi məlumata görə Rusiya Silahlı Qüvvələrinin itkiləri bunlardır. 1645 tank, 3828 zirehli maşın, 838 artilleriya sistemi, 247 reaksiv yaylım ateşi sistemi, 109 hava hücumundan müdafiə sistemi, 217 təyyarə, 188 helikopter, 675 operativ taktiki PUA, 155 kanatlı raket, 15 gəmi, qayıq, 2696 avtomobil və tanker, 66 xüsusi texnika. Rusiya Silahlı Qüvvələrinin itirdiyi canlı qüvvəsinin sayı isə 37500 nəfərdir. Forbes'in verdiği məlumata görə Gazprom Avropanın qazını tamamilə kəsib. Buna səbəb isə iyulun 11-də səhər saatlarında şimal axını qaz kəmərində aparılan təmir işləri olub. Təmir işlərinin iyulun 21-nə qədər davam edəcəyi deyilir. Almanya hökuməti isə profilaktika başa çatdıqdan sonra Rusiyanın boru kəməri ilə ixracı bərpa etməyəcəyindən narahatdır. Lakin Nord Stream AG şirkətindən verilən məlumata görə qaz təchizatı planlaşdırılan təmirlərə qədər dayandırılıb və şirkət cədvəlinin qazın yuxarı və aşağı axın üzrə nəqli ilə bağlı tərəfdaşlarla razılaşdırıldığını və koordinasiya edildiyini bildirib. Reuters'in verdiği məlumata görə Şimali Koreya, Cənubi Koreyanı çoxsaylı buraxılış raket sistemlərindən atəşə tutub. Şimali Koreya bu il ən böyük qitələr arası ballistik raketlərindən kiçik irbimlərə qədər bir sıra raketləri sınaqdan keçirib. Bu sınaqların hər biri BMT Təhlükəsizlik Şurası tərəfindən sanksiyalarla qadağan edilib. Cənubi Koreya Şimali Koreyanın uzaq mənzilli silah və raket arsenalından müdafiə üçün nəzərdə tutulmuş İsrailin dəmir qübbə sisteminə bənzər 2,6 milyard dollar dəyərində artilleriya ələ keçirmə sistemi hazırlayır. ABŞ-sa bu ölkədə təxminən 28500 hərbiçisini yerləşdirib. Onlar Şimali Koreyaya qarşı mübarizə aparmaq üçün Cənubi Koreya əsgərləri ilə yanaşı təlimlər keçirlər. Ve sonda iyulun 12-sinə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz olacaq. Ara bir güclənən şimal-qərb küləyi günü ikinci yarısında zəifləyəcək. Havanın temperaturu gecə 21-25, gündüz 30-38, Bakıda gecə 22-24, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 50-55% olacaq. Azərbaycan rayonları da hava yağmursuz keçəcək. Havanın temperaturu gecə 22-27, gündüz 35-39, bəzi yerlərdə havanın temperaturu 42 dərəcəyə qədər qalxacaq. Dağlarda isə havanın temperaturu gecə 8-13, gündüz 25-29 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.